Azərbaycan xalqının taleyində böyük əhəmiyyəti olan günlərdən biri və ən önəmlisi tariximizə qızıl hərflərlə yazılmış 15 iyun Milli Qurtuluş günüdür. 15 iyun Milli Qurtuluş günü Respublikamızın hər yerində olduğu kimi, Sumqayıt şəhərində də təntənə ilə qeyd olunur. Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsi önünə tərgül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Bu, əlamətdar gündən ötən 30 il Azərbaycanın qurtuluş və zəfər dövrüdür. 1993-cü il iyunun 15-də Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə Azərbaycan dərin ictimai, siyasi və iqtisadi böhrandan xilas oldu. İnkişafın sarsılmaz təməlləri qoyuldu. 3 ildir ki, Azərbaycan xalqı qurtuluş gününü fərqli əhval ruhiyə ilə qeyd edir. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı Azərbaycan ordusu vətən müharibəsində parlaq qələbə qazanaraq işğal altındakı torpaqlarımızı azad edib. Ölkəmizin ərazi bütövlüyü təmin olunub. Ulu Öndər Heydər Əliyevin arzuları 27 ildən sonra reallaşdı. Prezident İlham Əliyev ata vəsiyyətini yerinə yetirdi. Bugün Şuşada, Laçında, Ağdamda, Füzulidə, Cəbrayılda, Zəngilanda, Qubadlıda, Kəlbəcərdə üç rəngli bayrağımız əzəmətlə dalğalanır. Tədbir Kimyatçı Mədəniyyət Sarayında davam etdirilib. Millət vəkillərinin, hüquq mühafizə orqanlarının, idarə, müəssisə, təşkilat rəhbərlərinin, şəhid ailələrinin, qazilərin və şəhər ictimaiyyətinin iştirak etdiyi tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov qeyd edib ki, bütün şüurlu həyatını canından artıq sevdiyi xalqına, vətəninə həsr etmiş müdrik dövlət xadimi Heydər Əliyevin adı tariximizə həm də müstəqilliyimizin memarı, yeni Azərbaycanın banisi kimi yazılıb. Çox şaxəli və zəngin fəaliyyəti, misilsiz insani keyfiyyətləri sayəsində Ulu Öndər zəmanəmizin əbədi yaşar dahisinə çevrilib. Qədir bilən xalqımız böyük xilaskarlıq xidmətlərini daim minnətdarlıq hissi ilə xatırlayır və Milli Qurtuluş gününü hər il yüksək əhval ruhiyyə ilə qeyd edir. Zakir Fərəcov bildirib ki, son 20 ildə Azərbaycan Heydər Əliyev ideyalarının işığında böyük inkişaf yolu keçib, ölkəmizin ərazi bütövlüyü bərpa edilib. Bütün bunlar əyani şəkildə göstərir ki, Heydər Əliyev siyasətinin alternativi yoxdur. Çıxışdan sonra Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən filmə baxılıb, tədbir konsert proqramı ilə davam edib. Qeyd edək ki, Prezident İlham Əliyevin Ulu Öndərin siyasi kursunu uğurla davam etdirməsi və zənginləşdirməsi sayəsində Azərbaycan dünyanın dinamik inkişaf edən, modernləşən, beynəlxalq miqyasda nüfuzu gündən günə artan dövlətinə çevrilib. Vətən müharibəsində qazanılan möhtəşəm zəfər də bu uğurların məntiqi nəticəsidir. Prezident Müzəffər Ali Başkomandan azad edilmiş torpaqlarda infrastruktur layihələrin təməlini qoyur, Şuşadan Novruz tonqalı alovlandırır, böyük qayıdışın reallaşdırılması istiqamətində təxirə salınmaz tədbirlər həyata keçirir. Xalqımız əmindir ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə daha uca zirvələr fəth ediləcək, düşmənin yerlə yeksan etdiyi Qarabağ dünyanın ən gözəl guşələrindən birinə çevriləcək. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.